tamaşaçılar, sizə salam ərz edirəm. Mən İraziz Rəzayəm. Arəşin Nasırı otaq fərmanda mənim əziz həmkarım. Mənlə həmkarlıq edir. Bir bərnaməyə həm əsli insanimi təqdim edəsiniz üçün. Şumara telefon aşağıda yazılıb. Instagram, Telegram və şumara telefon ki, vardır. Hər tərəfdən eləyə bilirsiniz. Bizimlə irtibatda olun. Nəzərlərinizi, intiqadlarınızı bizə hətmən deyil. Çox sevinərik ki, sizin nəzərlərinizi və intiqadlarınızı eşidə və sizin səsinizi eləyə bilirik. Hətta bərnamədə biz pəxş eləyə əyən mail olsunuz. Pəyam qoyasınız, istəyəsiniz biz sizin söhbətlərinizi, bərnamələrimizi eləyə bilirik, pəxş eləyə. Bu söhbətlə isə öyrün gedək, bugünləri deyək bərnaməmiz nəmlə üstündədir. Bugün bərnaməmiz hətmən eşidibsiniz ki, cədidən Təbrizdə iki dənə baxayı şəhrvəndi yaxalayıblar və bunları aparıblar bir naməlum, bir məkana keçiş yeri məlumdur. Niqar Nəsiri Təbriz şəhrvəndi Şənbə günü Bəhmənin ikisində dəstgir olubdur. Aparıblar otağı Siyahəft adında bir yerə, Sitad Xəbəri İdarə İttilata. Qabaqdar da onun şəhri ikisində qanlığında həmsərin demək olar, xanımı Nəsirini Sina şəhrini bağışlayın. Dəstgir ediblər və onu da aparıblar namılı məntəqəyə və bulan vəsailərini töküblər, laptoplarını aparıblar, kompüterini aparıblar, telefonlarını aparıblar, vəsail şəxslərini aparıblar. Bu əzara əziyyət ayrı müsəlman olmayan qruplara, nəcadlara və hətmən əqəlliyyət adı ilə bunları tanındırır Cümhur İslamı. Bu, biləxərə əvvəl-axırı yoxdur, 40 neçə idaməsi var. Bu söhbətlərlə gedirik Sultan Əli Vərqayının sorağına, bu mürtdə söhbət edəcəyik. Sultan Əli Vərqay, bərnamə həmbəsli insaniyə çox xoş gəlibsiniz. Səlam verirəm sizə, baxanlara və təşəkkür edirəm. Bəli, bu müqəddəməyin ki, mən dedim, hətmən cərəyəndəsiniz ki, iki nənə şəhrvənd bəhani təcidən təşkil ediblər. Hər yerdə vardır, Şirazda da iki nəfər təşkil ediblər cədidən ki, onları mən ələn işarə eləmirəm. Çünki umumən bəhailər fişarın altındadırlar və Cümhur İslamı bunlarla vaqəən vəhşiyyənə bərxud edir. Bu əqəlliyyətdə ilə ki, öz Cümhur İslamı ad qoyubdur, əqəlliyyət qovmi deyir bunlara, əqəlliyyət arvatlar deyir, məzhəbi deyir, digər bunlarla bərxordu Cümhur İslaminin əms deyək, rizəkarlığın nüxtə-mənüxtə deyək, nə cürdür? Bəli, mütəəssifanə bizim məmləkətimizdə insanlar bölünübdürlər dəstə-dəstə müxtəlif qruplara və ərəsinin bir əqəlliyyət adı üstünə qoyulubdur və bu əqəlliyyətlərin hüququ əzili dağılır. Bir əqəlliyyəti millidir, əqəlliyyəti məzhəbidir. Müxtəlif adlarına və o cürlə ki, dediniz, bu neçə günlərdə bu hayələrin mövlidində bu ittifaqlar düşübdür. Demək olar ki, gün yoxdur ki, məmləkətin bir tərəfində bir dənə xanavada bu hayə həmvətənimiz əziyyəti hazır altında olmasın, həqiqə hüquqa əzilməsin. Əgər o bizlərə bir əqəlliyyət də hətta adı qoyur hükumət, vəli heç bunlara o əqəlliyyəti də adı qoyur. Bunları əslində rəsmiyyətə tanımır. Cümhur İslamının təşkilatında, qanununda, təfəkküründə bunların heç yeri yoxdur. Bu məmləkətin adamlarıdırlar, şəhrvəndidirlər, neçə min ildirlər bu məmləkətdə yaşayıbdırlar. Bir neçə yüz il bundan qabaq bunların aba və əcdadları olubdurlar, İslamdan dönüblə bir dənə ayrı firqə, təriqəti üzə aparıbdırlar. Ki biz orasına giymiyək, işimiz yoxdur, o məzhəbi məsələləri özlərinə mərbuddur. O şey ki, bizə mərbuddur, budur ki, bunun insanı cəmməsidir. Bunların ixtilafları hər nə mənədir bir yenə, ideoloji əqidəti. Vəli bir dənə uşaq ki, bir xanavadədə dünyaya gəlir, xub gərək edə mədrəsiyə, gərək dərs oxuyur, gərək edə danışqa, gərək iş sahə, gərək iş təpazindən yanlığına. Cümhur İslamın bunların tamamı mərhələ və mərhələ bunların qabağında daş atır. Əziyyət eləmək, təhsillərinin qabağını tutmaq, övlərin müsadir eləmək, işlərin, yerlərin müsadir eləmək, kəsb-kərin, məkanların plompiləmək, idarələyək bunlar istixdam eləmirlər. Məcbur olur, əksərin geçsinlə, bazarda da düşənlər olsun. Müxtəlif bəhanələrlə bunları plompiləmək, tutmaq, zindana salmaq və nisə əlmindən qabaq Şirazda bunların rəhbəri ruhundan 6 nəfəri edəm eləmək. Vaqan gün yoxdur ki, biz bilmir bunların həqqində olmasın. Və dediğim təşkil və heç üzrə rəsmiyyətə tanımır. Və məsələnin o dərdi də buradadır ki, məsələn, əgər mən bir dənə əqəlliyyət milli təşkil özümü deyir. Deyirəm, eytiraz edirəm, deyirəm, hükumət İslamı, mənim dilimi niyə qoymuşsan, danışam, oxuyam.
Kariger gəlir etiraz edir, mənim həqqimi niyə vermisən? İsfahan əkincisi gəlir, niyə suğum yoxdur? Yəni bir hükumətə bir etirazımız var. Amma bunların heç o da yoxdur. Yəni bunların hükumətlə işləri yoxdur. Hükumətin onlarla işi vardır. Başlarını salıblar, sadə zindiqanlıqlarını eləyərlər. Cumhur-i İslamı müxtəlif bahanələrlə bunları qutdalayır, həqlərin dağıdır. Və ona görədir ki, bu bizim hamımıza boşdur, vəzifə küsura idaməsində danışarız ki, bunların qabağında əks sürəməl yüksədək. Söhbətlərinizdə dediniz ki, bunlara neçə bərabər sistem olur, nisbət ayrı qovumlar, adlar ki, Cumhur-i İslam qoyub, qovum, əqəlliyyət, bu cür şeylərin üstündə. Ələn neçə ildir, 40 neçə ildir ki, əlbəttə şah zamanında bir miqdar bunların o cür hüquqları yox idi. Vəli Cumhur-i İslamı gələndən şiddət çoxalıb, əsən heç yerdə imkan zindən qalmış bunlara yaranmır. Bunun rişəsi nə görürsünüz? Ayar rişəsi gəlir məzhəbə, gəlir, nəcə görürsünüz rişəsi, nəmlə, niyə Cumhur-i İslamı bu cür bunlarla bərxud edir? Bəli, bunların içinin rişəsi ümumiyyətən dini və məzhəbə əqilətidir. Mən əvvəl dedim ki, cimi yox problem, elə biləsən amma olmayacaqdır. Məcburuq bir işarə eləyək, daha məsələ müşaxəs olar. Bunlar demək olan məzhəb, İslam və şiət təriqətindən ayrılmış bir qruqdurlar ki, 170 il bundan qabaq Şirazda və sonra Tehranda Bab və sonra Bəhaəddin təriqi ilə bunların payəsi qoyubdur və bunların əsas ixtilafı üstündürlərlə budur ki, Peyğəmbər idaməsi var idi, Peyğəmbərlərin cərməğini və Məhəmmədlə qutulmayıbdı və Bəhaəddin bir dənət ayrı Peyğəmbərdir gəlib və burası istəməyəm ki, yaxudlandadın bu bəhsinlərinə. Vəli istəyəm, bunu deyəm ki, payəsi məzhəbi bir şeydir və elə həmən əvvəl gündən ki, bunlar tapılıbdırlar, müridə təəruz qərar tapılıblar, bunları çox əziyyət edirlər. Hətta Əmir Şəbri Zəbanı bunları bir qətl am elədilər bir müddət. Yəni, idaməsi çoxdur. Heç təbir eləmək ömrünü ta yetişibdir bizim zamana. Bir tərəfdən uləma-i əlam, beslam, müştəhidlər və bir tərəfdən də şahlar. Məsələn, Nasirəddin Şah zamanında bir dənə Nasirəddin Şah suqəst olur ki, bunların iki dənə babi olurdu, şirkəti varmış. Onlar başlayıb qətl am eləməyə və bunlar iki tərəfdən müridə hücum qərar tapırlar. Bir hükumət tərəfindən və bir də müştəhidlər tərəfindən, mallara tərəfindən, axunlara tərəfindən. Bunların, müştəhidlərin nəzərindən bunların malın yemək həlaldir, müsaadə eləmək həlaldir, bunların heç türə həqiqə hüquqları yoxdur. O kafər deyilər, bunlar deyilər kafər. Bunlar Cümhur-i İslamının əsas ixtilafları məzhəbi bir ixtilafdır. Məsələn, mən yadıma gəlir ki, əlbəttə şahsən sənin işarə elədim, bir məhdudiyyətlər var idi bilələrini, vəli iyi belə çox deyildi. Yəni, bir demək olar ki, bir müddət aramış nisbləri Pəhləvi, ikinci Pəhləvi zamanında var idi. Məsələn, bizim şəhrimiz Miyanlıqda çox bəhayə olardı. Və oyda biz bunlarla qonşuyduq, qapı qonşu, mədəsədə həmkilasıdır. Mən bir dənə, məsələn, misal deyirəm ki, əlbəttə bunu mən bir kitabdan deyirəm, Miyanlabın barəsində bir kitabdır, Nigahı bir tarix, coğrafiya Miyanlab. O da bir qismətində gəlir ki, Miyanlabın o zaman müştəhidi bu ayda Ayətullah Vəhid adında. Deyir ki, 1329-da bu müvərrix bunu elə bir dənə böyük mübariz, mücahid və bunu böyük işlərindən, bunu da deyir ki, bir teydad adamı götürüb salıb öz dalısızlıq və gedib pəmri eləyib də bahayların təbliğatı və fərhənci mərkəzlərinə və o da deyir ki, və bunlar əzm-əzm eləyibdirlər ki, bu qovumu məhv edəsinlər. Bu cür məzhəbi rəhbərlər və bu cür falan müvərrixlər təbiətin bir zəminə yaratdırlar ki, bu adamlar elə həm şah zamanında və həm indi müridətə əruz qərar tapsınlar. Və əsas ixtilafları bunların məzhəbidir. Mütləq Cümhur-i İslam bunu etiraf eləmir və bəlkə bunları ad qoyur, casus, nə filan, beyman. Dərhal ki, bunlar hamısı töhmətdir bunu deyilələrin. Həqiqi insan Cahan Şumuldur. Həqiqi hüquq bunları, bu mənim bir insan. İndi hətta fəqət biz əgər şey, bəhaylərdən danışmayaq. İstəyək deyək, umumən arvatlar, nə bilim, məsihlər, bunlar hamısı bilirəm ki, bəhaylərə çox tər, müzəəf sitəm olur. Həqqi şəhərməndiri nəcə görürsünüz? Nə həqqi vardır? Nəcə cərəsində qanlıq eləyələr? Nəcə cərəsində qanlıqlarında? Kimin həqqi vardır, xalət eləyər? Kimin həqqi yoxdur, xalət eləyər? Bu şəraiti nəcə görürsünüz? Mən söhbətimdə bir dənə məsələ işarə elədim ki, bir dənə uşaq dünyaya gəlir.
Bu gerek böviye, medrese cede, danışgaha cede, iş tapa filan. Bu şaham ya şamil olur. Fark edemez bu hansı hanevadede dünyaya geldi. Hakkı insanı buradan başlanır da, meğer yok. Buradan hakkı insanı başlanır. Çünkü bu insanın hakkı vardır cede, ders okuyor. Özün amadıyla zindeganlığa, birden insan taşın göre zindeganlığı temin olur. Birden insan taşın göre hakkı olur. O şeyci düşünür, onu diline getirir, azatçılığı olur. Ve işi ola, hukuku ola, hukukundan zindeganlık edilir. Bunlar Cumhur İslam'ı bu muhurette ile hamiye zulmeliyir. Fakat ile behaler değil, mesela Mesihler diye. Mesihlerin bu kesen ile haftalarda neyse de ne bu muhurit kabağa gelip hiç eziyet edildikler birilerinden. Yani, Mekke bunlar arasında bulaşısı, övüzlerinin çilisi, huz vardı. Belli bu sistemler bunlara her yerde şamlı oldu. Tesavvür edeyim, hanım için mesela tabizat kurulup bu diye bir tane kahar geldi. Yani bu bir defa kahar geldi. Çünkü bu kariyer olmağına göre bu hakkı elinden alınır, istismar olunur. Bir arvat, arvat olmağına göre hakkı elinden alınır. Şunun yarısı hesaplanıyor. G20 gerek o diyorlar ki bunlar değiller. Bir Türk'tü bu. Türk olmak için sistem oluyor birlesine. Hakkı yoktu öz dilinde diye yaza danışa. Ve o bir taraftan da bu halidir. Ve hakkı yoktu bir tane bir şeye itikad olur. Bütün insanlar bu fark edemiyor. Benim dilimi, hakkımı koymuyor, vermiyor dilimin, öz dilimle danışam. O bilsin koymuyor, azade beyan olsun desin. Yani bunlar Cumhur İslam'ın muhtelif şekillerde bütün ekşar diye bunlar, ekşar millete mehdudiyet yaradı. Ve bunlar hamımız bizim bu zada yetirici bir tane alternatif. Belki biz bir tane demokratik ve seküler bir tane hükümet lazımızdır ki bu hakkı hukuku bütün insanlara resmiyete tanıyor. Sizin haber gayet ahirimde sual budur ki ne cür eləmək olar bu adamlardan ya ayrı bir qol sən kişi deyil hə, bunlar Cumhur İslam'a ad koyuraq xob, ləxərə, casus filan əqəlliyyət xayi qeyri məhzəbi filan bunlardan ne cür difa eləmək olar himayet eləmək olar mərdum gərək neynəsinlər mərdum gərək ne cür bərq diləsinlər bu şəraitdə. Bəli, bunların uğurduğunda benim nəzərimə bir dənə məsələ ki, məxsusdur. Budur ki, Cumhur İslam istəyir bunları izol eləsin. Dedim təkim, bunları məsələn idarə elədi zatı sistem edəmirlər. Zindəqanlıqla ümumiyyətən əşindən, ziraətdən, kəsbukardan, bazar tuşundan kesildi. Bunların mülkülərin müsaadə eləməklə, bazar tuşundan bağlamaqla, bu gün məhdudiyyət yaratmaqla istəyir bunları yetişsin o yerə ki, məcbur olsunlar öz dinlərindən, əqidələrindən, əl səhsinə, yasına olsunlar müsəlman. Biz her zeminede göre her bir insanın hakkından defiliyor. Belli vakti ki bu məxsus bu bizim həmvətənlərimizin, bu grup həmvətənlərimizin söhbəti araya gəlir. Benim nəzərimə her şey yeri özünə vəzifə bir də ki, hükumət ki bu istibları izol eləyə, bunlar hükumətin bərəksi eləyələr. Bunlarla gəlgitlərin çoxaldılar, rabitələrin çoxaldılar, bunlarla alışveriş edirlər, əgər tuşanlardırlar, bağdardırlar, ulayla alıp şey şu yalarlar, müdürlər işin zindəki iqtisadları fırrana, dolana və məxsusən hər yerdəki görürlər, hükumət bunlara təəruz edir, hükumətə yumruq görsədələr. Və buna görsədələr ki, hükumətə deyirlər ki, biz bunların qabağında bu sakit qalmaq ki, siz bir sər insanları əmma və qısfamız zülm-i sitəmin həqlərini rəva bilərsiniz. Onlardan bu cür ödəf eləmək mənimizdən bizim hamımızın boğulmasıdır. Bəli. Sıdran Bərqay, çox məmnun, çox təşəkkür edirəm sizdən ki, bu bərnamədə şirkət eləmişdiniz. Zəhmət çəkdiniz və sözlərdən istifadə edək. Əziz tamaşaçılar, həmbəsdəki insani bərnaməsini tamaşa edirdiniz. Bahayəli mühürində söhbət edirdik ki, cədidən təşkil edirlər, tutublar neçəsin və bu mühürdə söhbət edirik Cumhur İslamı hər zaman təfrəqə və nifrət və bu cür qoğlu şey bunun əkir, toxumun əkir və mərdumu salır bir-birin canına və özü də məxsusən bəxaylərin canına düşür ya ayrı dinlərin, məsihlərin, ya ayrı adamlar ki, məsələn, komünistlər, bir Allahsızlar, ya ayrı fikirlər vardır, bunlar ya ayrı dilə danışırlar, ya ayrı ustandadırlar, bunların səyyəli nifaq salsın və tənəffür yazasın, nifrət yaratsın, bunların müqabilində gərək dayanaq, bunların qabında gərək müqamət eləyək və Cümr İslami düşmən əsli mərdumdir, nə gərək bunları anlanmayaq, bahayı, məsihi, komünist, türk, fars, lor, bunları gərək qoyaq qırağa və düşmənimizi yıxaq. Ümid ki, bu gün yetişsin, bərnaməmizin axırına yetişdik, gələn günləriniz xoş olsun.